Bu dərsimizdə binanın yeraltı proseslərinin ilk 5 düsturunun həcmlərini hesablayacağıq. Birinci növbədə verilənlərə nəzər salaq. A bərabər 36 metr binanın addımı üzrə kənar sütunları arasında məsafədir. B bərabər 24 metr binanın aşırımı üzrə kənar sütunları arasında məsafədir. HC bərabər 3.2 metr çalanın hündürlüyüdür. Yəni binanın 0-0 xəttindən çalanın dibinə qədər olan məsafədir. M bərabərdir 0.25 təbii yamac bıçağıdır. Təbii yamac bıçağı quruntun növündən və qazma dərinliyindən asılı olaraq seçilir. Diplom işi üçün M bərabərdir 0.25 götürmək olar. Birinci prosesə nəzər salaq, tikinti meydançasının bulduz yerlə şaqılı planlaşdırılması. S bərabərdir L üstə gələk 2 vurulsun 5, vurulsun L1 üstə gələk 2 vurulsun 5. L və L1-i burada hesablamışam. L bərabərdir A üstə gələk 2 vurulsun 0.2, L1 bərabərdir B üstə gələk 2 vurulsun 0.2. 0.2 sütunun en kəsiyi 0.4'ün 0.4'e götürdüyüm için onun en kəsiyinin yarısı 0.2 edir. Ve alınmış qiymətləri birinci düsturda yerine yazaq. 36.4 üstə gələk 10 vurulsun 24.4 üstə gələk 10. Alınmış qiyməti işin həcmində yerine yazırıq. Və cavab 1596.2. Və proses 2 tutaqdan ibarət olduğu üçün alınmış işin həcmini 2-yə böləcəyik. İkinci düsturə nəzər salaq. Burada A, böyük A, A1, böyük B, B1 hərfləri var. Bu, kənarda bu hərfləri hesablamışam. A, kiçik A üstə gələk 2 vurulsun 0.5. Üstə gələk 2 vurulsun 0.6, üstə gələk 2 vurulsun 0.2. Burada 0.5 sütunun kənarında növrənin kənarına qədər olan məsafə, 0.6 növrənin kənarından çalanın kənarına qədər olan məsafə, 0.2 isə sütunun en kəsiyinin yarısıdır. B bərabərdir kiçik B üstə gələk 2 vurulsun 0.5, üstə gələk 2 vurulsun 0.6, üstə gələk 2 vurulsun 0.2. A1 bərabərdir. A üstə gələk 2 vurulsun M vurulsun H çala. B1 bərabərdir. B üstə gələk 2 vurulsun M vur H çala. Alınmış qiymətləri ikinci düsturda yerinə yazar. 3.2 bölünsün 6 vurulsun. A'mızın qiyməti 38.6 üstə gələk A1-imizin 40.2 vurulsun B'imizin qiyməti 26.6 üstə gələk B1-imizin qiyməti 28.2 yenə AB 38.6 vurulsun 26.6 üstə gələk A1 B1 40.2 vurulsun 28.2 və alınmış qiyməti işin həcmində yerinə yazırıq. Və proses 2 tutaqdan ibarət olduğu üçün alınmış qiyməti 2-yə böləcəyik. Və 3-cü düsturdə qazma dibinin əli ilə təmizlənməsi və gördüyünüz kimi A vur B vur 0.1-dir. A və B-nin qiymətlərini 3-cü düsturdə yerinə yazaq. 38.6 vurulsun 26.6 vurulsun 0.1. Alınmış qiyməti işin həcmində yerinə yazırıq. Və proses 2 tutaqdan ibarət olduğu üçün alınmış qiyməti 2-yə böləcəyik. Və çıngıl əsasdan növrə 6 hazırlıq qatının düzəldilməsi. Və gördüyünüz kimi L üstə gələk 0.7, L1 üstə gələk 0.7. Burada 0.7
0.5'i bünövrənin kənarından sütunun kənarına qədər olan hissəsidir. 0.2 isə bünövrənin kənarından hazırlık qatının kənarına qədər olan məsafədir. Və alınmış qiymətləri 2.5 və 0.2-ni toplayıb bir yerdə 0.7 cəmini yazmışam. Və L və L1'in qiymətlərini 4-cü düsturda yerinə yazaq. L'miz 36.4 üstə gələk 0.7 vurulsun. L1'miz 24.4 üstə gələk 0.7 vurulsun 0.1. Alınmış qiyməti işin həcmində yerinə yazaq. Və proses 2 tutaqdan ibarət olduğu üçün alınmış qiyməti 2-yə böləcəyik. Və beton hazırlıq qatı da çıngıl hazırlıq qatının üstünə çəkildiyi üçün elə düstur eyni formada qalır. Və alınmış qiyməti 2 həcmində yerinə yazdıq və proses 2 tutaqdan ibarət olduğu üçün alınmış qiyməti 2-yə böləcəyik. Və beləliklə 5 düsturdan ibarət yeraltı proseslərinin həcmlərini hesabladıq.